Nağa Akif Qazaxoğlu 1957-ci ildə Ağdam rayonunda anadan olub. 1974-cü ildə orta məktəbi bitirdikdən sonra Bakıda bir saylı ev tikmə kombinatında fəhlə işləyib. 1976-1978-ci illərdə Baltik donanmasında hərbi xidmət keçib. 1979-cu ildə Azərbaycan Dövlət Universitetinin tarix fakültəsinə qəbul olunub. 1982-ci ildə təhsilini davam etdirmək üçün Lomonosov adına Moskva Dövlət Universitetinə göndərilib. 1985-ci ildə həmin universiteti fərqlənmə diplomu ilə bitirib. 1991-ci ildə namizədlik dissertasiyasını müdafiə edib. Tarix elmləri üzrə fəlsəfə doktorudur. 1985-2004-cü illərdə Azərbaycan Politexnik İnstitutunda müəllim, baş müəllim, dosent vəzifəsində işləyib. 2004-cü ildə Bakıda keçirilən NATO konfransında erməni zabitlərinin iştirakına qarşı aksiya təşkil etdiyinə və konfransın işini pozduğuna görə həbs olunmuş, 3 ay Bayıl həbsxanasında saxlanılmış və həbsdə olarkən Texniki Universitetin rektorunun əmri ilə işdən azad edilmişdir. 100-dən artıq elmi məqalə və 10-dan artıq kitabın müəllifidir. 1988-ci ildən Xalq Hərəkatının fəal iştirakçısı, Xalq Cəbhəsinin üzvü olub. 1993-cü ildən Qarabağ Azadlıq Hərəkatının yaradıcılarından əvvəl idarə heyətinin üzvü, sonra həm sədri olub. 1993-cü ildə Doğru Yol Partiyasının ideologiya katibi, 1995-ci ildə Müsavat Partiyasının məclis üzvü, Qarabağ Komissiyasının sədri, divan üzvü olub. 2005-ci ildə yalnız Qarabağ hərəkatı ilə məşğul olmaq üçün partiyadan çıxıb, hazırda bir tərəfdir. 1998-ci ildə onun təşəbbüsü ilə Qarabağ üzrə Koordinasiya Şurası yaradılıb, şuraya rəhbərlik edib. 2000-ci ildə onun təşəbbüsü ilə Qarabağ qurultayı keçirilib, Qarabağ Azadlıq Təşkilatı yaradılıb. Həmin vaxtdan bugünə qədər Qarabağ Azadlıq Təşkilatının sədridir. Sədr olduğu dövrdə dəfələrlə həbs olunub, işdən çıxarılıb, təqib və təzyiqlərə məruz qalıb. Ailəlidir, 4 övladı və 7 nəvəsi var. Əziz həmvətənlər, əziz seçicilər, xüsusi olaraq Binəqədi, 9 saylı Binəqədi 2-ci seçki dairəsinin seçiciləri, sakinləri, sizə müraciət edirəm. Mən Akif Nağı Qazaoğlu, 9 saylı Binəqədi seçki dairəsindən namizədliyimi vermişəm və bu günləri platformamın əsas məqamları ilə bağlı, mövqeyimizlə bağlı bir neçə vacib məqamı sizin diqqətinizə çatdırıram, çatdırmaq istəyirəm. Hesab edirəm ki, bu seçkilər Azərbaycan tarixində ümid edirik hər halda ki, ciddi rol oynamalıdır. Parlamentin buraxılması Azərbaycanın siyasi tarixində, müstəqillik dövründə ilk bir hadisə oldu. Və ona görə də xalqımızda da bir ümid yarandı bu seçkilərlə bağlı. Bu növbədən kənar seçkilər obyektiv keçiriləcəkdir, xalqın nümayəndələri düşəcəkdir parlamentə. Bu çox vacib bir məsələdir və mən buradan həm seçicilərə müraciət edirəm, həm seçkilərlə məşğul olan qurumlara müraciət edirəm, bütövlükdə hakimiyyətə müraciət edirəm ki, parlament Azərbaycan dövlətinin həyatında vacib rol oynayacaq bir qurumdur, oynamalı olan bir qurumdur. Bu parlamenti öz funksiyasını yerinə yetirməyə şərait yaratmaq lazımdır, imkan vermək lazımdır. Kimlərsə saxtakarlıqla, başqa yollarla parlamentə yenidən düşmək istəyəcəklərsə, həm Azərbaycan dövlətinə zərbə vurmuş olacaqlar. Eyni zamanda Azərbaycanın dövlətinin, millətinin gələcəyinə, öz övladlarının gələcəyinə zərbə vurmuş olacaqlar. Hamı ümidlə baxır. Niyə biz başqa millətlərə, başqa dövlətlərə həsədlə baxmalıyıq? Niyə İngiltərəsidir, Almaniyasıdır, Fransasıdır, digər mütərəqqi ölkələrdə hər şey qaydasındadır, parlament seçkiləri də qaydasına gedir, vətəndaşın hüquqları var, öhdəlikləri var, dövlətin öz hüquqları, öhdəlikləri var, hamısı bir nizamlanıbdır. Hər şey yerindədir. Niyə bu bizdə olmasın, niyə kimsə kənardan gəlib bizə yol göstərməlidir? Seçkiləri necə keçirməliyik, həyatımızı necə qurmalıyıq. Həmişə mən demişəm, bir daha təkrar edirəm ki, biz bir millət olaraq qədim tarixə malikik. Qədim dövlətçilik tariximiz var bizim. Qədim savaş, müharibə tariximiz var. Əsrlərlə biz bir millət kimi ortada olmaq qabiliyyətimizi göstərmişik. Öz dövlətimizi qurmuşuq. Və bunu biz bir daha sübut eləməliyik ki, heç bir kənar kömək olmadan, müdaxilə olmadan özümüz özümüzü nizamlaya bilərik. Özümüzün tariximizə, mədəniyyətimizə, ənənələrimizə, xüsusiyyətimizə
mentalitetimizə uyğun olan mütərəqqi, düzgün bir sistem yarada bilərik. Bunun içərisində demokratiya da olmalıdır, bunun içərisində ədalət də olmalıdır, bunun içərisində kökümüzə bağlılıq da olmalıdır. Bununla bağlı mən, hörmətli seçicilər, mən sizə müraciət edirəm, xahiş edirəm ki, bu məsələni hər kəs diqqətdə saxlasın və hər kəs fəal şəkildə seçkilərə gəlsin, hər kəs öz vətəndaş borcunu yerinə yetirsin. Biz Qarabağla təşkilatı olaraq təbiidir ki, birinci növbədə Qarabağ məsələsini parlamentə daşımaq niyyətimiz var. Ona görə namizədliyimi vermişəm mən. Parlamentdə ən sərt qoyulan məsələ, hər gün qoyulan məsələ Qarabağ məsələsi olmalıdır. Mənim platformamda əsas yerlərdən birini Qarabağ məsələsi tutur. Bugünə qədər Azərbaycan parlamentində 2001-ci ildən bu vaxta qədər təxminən 20 il ərzində bir dəfə də olsun Qarabağ məsələsi müzakirə olunmuyordu. Bu nədir? Bunu nə cür izah eləmək olar? Nə üçün bugünə qədər Azərbaycan parlamentində Qarabağ daimi komissiyası yoxdur? Nə üçün Qarabağ fraksiyası yoxdur? Buna görə də mən hesab edirəm ki, əgər mən deputat seçilərəmsə, parlamentə daxil ola bilərəmsə, seçicilərin köməyi ilə, sizin hər birinizin köməyi ilə ilk atacağım addımlardan biri orada Qarabağla bağlı ictimaiyyətin də nümayəndələrinin dəvət olunması ilə qazilərin, veteranların, şəhid ailələrinin, yəni bu və ya digər formada Qarabağ müharibəsinin, Qarabağ uğrunda vətən müharibəsinin qurbanı olan insanların iştirakı ilə siyasi partiyaların fərq qoymadan mövqeyinə, siyasi yönünə fərq qoymadan bütün partiyaların nümayəndələrinin iştirakı ilə geniş Qarabağ müzakirələri keçirilməlidir. Azərbaycanın dövlət rəhbərliyi, Xarici İşlər Nazirliyi, parlamentdə o ictimai müzakirələrin gedişində məlumat verməlidir, hesabat verməlidir ki, Qarabağın işğaldan azad olunması üçün hansı işlər görülübdür, hansı danışıqlar gedir, hansı məsələlər qoyulur, bundan sonra hansı addımlar atılacaqdır. Bu məsələ ilə bağlı geniş şəkildə həm məlumat verilməlidir, hesabat verilməlidir, həm də insanların fikirləri, mövqələri dinlənilməlidir. Eyni zamanda dediyimiz o fikirə uyğun olaraq, parlamentdə daimi fəaliyyət göstərən Qarabağ komissiyası fəaliyyət göstərməlidir, yaradılmalıdır. Eyni zamanda parlamentin daxilində Qarabağ fraksiyası yaradılmalıdır. Qarabağın azadlığını tələb edən insanlardan, deputatlardan ibarət fraksiya yaradılmalıdır ki, bu məsələni daim gündəmdə saxlasın. Bir məsələni qısaca olaraq burada qeyd eləmək istəyirəm ki, Qarabağın işğaldan azad olunması ağır bir məsələdir, çətin bir məsələdir və bu məsələnin həyata keçirilməsi üçün dövlətlə xalq bir yerdə olmalıdır. Biz son illərdə bu mövqeyini aydın şəkildə təbliğ eləyirik. Qarşı durma ilə dövlətlə xalq arasında, hakimiyyətlə müxalifət arasında qarşı durmaya getməklə Qarabağın işğaldan azad olunmasına nail olmaq mümkün deyil. Mən hesab edirəm ki, bu vaxta qədər, bu günə qədər dövlət də özünün imkanları daxilində müəyyən işlər görübdür. Çox şeyi bilmirik, ola bilər. Yəni, asan məsələ deyil ki, bu günləri elə asan şəkildə, yüngül şəkildə biz bildirək ki, azad olunmalıdır, müharibəni başlamalıdır dövlət. Bu tələbi biz qoyuruq, deyirik. Amma həm də başa düşürük ki, o qədər də asan məsələ deyil bu. Yəni, hərdən bizə deyirlər ki, tutaq ki, bir ovuç ermənin əlində qalmışsınız. Buna cavab olaraq mən bildirirəm ki, bu bir ovuç erməni məsələsi deyil. Böyük dövlətlər də bu cür problemlərlə üzdədirlər. Rusiya uzun müddət, belə deyək də, bir ovuç Çeçenin əlində qaldı, indi də hələ məsələ həll olunmuyubdur. Qardaş Türkiyə uzun illərdir ki, bir ovuç PKK-çı Kürdün əlində qalıbdır, məsələni hələ də həll eləyə bilmir. İndi yarı zarafat, yarı ciddi demək istəyirəm ki, Fransa kimi böyük bir dövlət bir ovuç sarı jiletlinin əlində qalıbdır. Yəni, məsələni o şəkildə mən qoyuram ki, deyildiyi kimi asan məsələ deyil bu. Və dövlət amma ciddi şəkildə buna yanaşmalı. Dövlətin meylin istəyirəməliyik ki, Qarabağın işğaldan azad olunmasına çalışır. Bunu ən azından görməliyik. Və eyni zamanda özümüz nə etməliyik? Siyasi partiya olaraq, ictimai təşkilat olaraq, vətəndaş olaraq nə etməliyik? Bunun üzərində də hər birimiz düşünməliyik və hər birimiz əlimizdən gələni etməliyik. Biz Qarabağda təşkilat olaraq hesab edirik ki, Qarabağın işğaldan azad olunmasının bir tərəfi dövlətə bağlıdır, digər tərəfi, bəlkə də əsas tərəfi xalqın mövqeyindən asılıdır. Xalq təşkilatlanmalıdır. Qarabağın azadlığı ideyası ətrafında təşkilatlanmalıdır. Nə etməli sualının cavabını, bizə çox yerdə bu sualı verirlər. Mən bu şəkildə qoyuram ki,
nə qədər mümkündürsə bütün dünyada yaşayan Azərbaycanlı soydaşlarımız, Azərbaycanda yaşayan vətəndaşlarımız bilməlidirlər ki, Qarabağın işğaldan azad olunmasını istəyirlərsə, təşkilatlanmalıdırlar. Qarabağ hərəkatında təşkilatlanmalıdırlar. O təşkilatlanmanı biz həyata keçirəndən sonra, təşkilatlanma istədiyimiz səviyyədə olandan sonra, kütləvi bir təşkilata çevriləndən sonra bütün dünya boyunca, onda biz Qarabağın işğaldan azad olunması üçün çox ciddi və təsirli addımlarımızı ata biləcək. Təkcə Azərbaycanda yox, bütün dünya boyunca. Təşkilatlanma, mən istəyərdim ki, hər kəs bu məsələni bir mənalı şəkildə özü üçün qəbul eləsin. Təbiidir, yenə də mən dedim ki, Qarabağ məsələsi bizim üçün əsas məsələdir və dövlətimiz üçün də, millətimiz üçün də əsas məsələdir və platformamda da əsas yeri bu tutur. Eyni zamanda biz, əgər parlamentə iddialıyıqsa, deputatlığa iddialıyıqsa, Azərbaycanın ümumi problemləri nəzərimizdədir və platformamızda bu məsələlər də öz əksini tapır. Bu məsələlərin içərisində mən hesab edirəm ki, Azərbaycanda ədalətli bir sistem yaratmalıdır. İqtisadi məsələlərin içərisində qısa şəkildə demək istəyirəm ki, bütün dünyanın praktikası göstərir ki, dövlətin taleyi, iqtisadiyyatın inkişafı orta təbəqənin, orta biznes təbəqəsinin formalaşmasından gedir. Bütün yoxsulluq içərisində qalan ölkələr o yolu tutduqca ortaya çıxırlar və inkişaf edirlər. Orta biznes təbəqəsi yaradılmalıdır. Bunun, bu tezisin, bu ideyanın mahiyyəti ondan ibarətdir ki, əvvəla çox böyük. Ta ki, belə bir ifadə də var, dünya iqtisadçılarının işlətdikləri belə bir ifadə də var ki, əgər ümumdaxili məhsulun 50%-dən yuxarısını orta biznes verirsə, orta təbəqə verirsə, o dövlət inkişaf eləmiş dövlət hesab olunur. Yəni, böyük bir təbəqə işlə məşğuldur, həyat səviyyəsi yüksəkdir. Eyni zamanda o təbəqənin formalaşması ölkənin büdcəsinə gəlirləri verir, büdcəni doldurur. Eyni zamanda o təbəqənin formalaşması aşağı təbəqənin, ortadan aşağı təbəqənin işlə təmin olmasını təşkil eləyir. Yəni, bax, bu vacib məsələdir. Bunun üçün də birinci növbədə monopoliya, insar aradan götürülməlidir. İqtisadiyyatla bağlı çoxlu mövqeyimiz var, seçilər isə onları deyəcəm, amma əsas haçar nöqtəsi bundan ibarətdir. Sosial ədalət məsələsi. Mən hesab edirəm ki, Azərbaycanda pensiyacılara, təqaüdçilərə münasibət dəyişməlidir. Təqaüdçilər insan 50 il, 60 il, 30 il yaş işləyir, zəhmətini qoyur. Yəni bizim bu insanların artıq pensiya yaşına çatmış insanların böyük əksəriyyəti Sovet dövründə çalışıbdır. Amma çalışıbdır bu insan, zəhmətini veribdir. Bunlara bu günləri cüzi miqdarda 230-250 manat çərçivəsində pensiyaların verilməsi çox böyük ədalətsizlikdir. Bu insan gəlib ahıl vaxtına çatıbdır, ahıl yaşına çatıbdır. Və bu insan normal şəkildə yaşamalıdır. Əsas pula ehtiyacı olan vaxtı bunun dərmanını almalıdır. Ona görə də hesab edirik ki, ən aşağısı pensiyanın təqaüdlərinin aşağı həddi 1000 manatdan olmalıdır və tədricən də dövlətin imkanları daxilində qalmalıdır və buna da bizim dövlətimizin imkanı var. Gənclərin məsələsi vacib məsələdir. Gənclərimizin ən böyük problemi işsizlikdir. Gənclər öz qabiliyyətlərini təhsil alırlar, yerinə yetirmək imkanı əldə edə bilmirlər. Bu çox böyük bir qəbahətdir. Çox böyük çatışmamazlıqdır. Dövlətin özü üçün çox böyük təhlükədir. Müharibənin qurbanları deyirik biz. Müharibənin qurbanları şəhid ailələridir. Qazilərdir, Qarabağ əlilləridir, veteranlardır. Onların təminatı, müavinəti Prezident Administrasiyasının şöbə müdiri səviyyəsində olmalıdır. O həddə yaşamalıdır bizim insanlar. Buna bizim dövlətimizin də gücü var. Yəni, bu məsələni də mən bu şəkildə ortaya qoyuram və fikrimi az vaxt ərzində mən çalışdım ki, əsas nöqtələri diqqətinizə çatdırım. Fikrimi demək istəyirəm ki, yenə də biz iddialıyıq parlamentdə deputat seçilmək üçün, millət vəkili olmaq üçün. İndiyənə qədər həm Qarabağ təşkilatı olaraq, həm fərd olaraq mən millətin elə vəkili kimi çıxış eləmişəm. Təşkilatımız harda kimin haqqı pozulubsa, ona kömək eləməyə çalışıbdı və nail olubdu. Və əgər parlamentə mən düşərəmsə, bizim bu statusumuz Qarabağın azadlığı naminə, cəmiyyətimizin sağlamlaşdırılması naminə daha geniş miqyasdə fəaliyyət göstərməyimizə imkan verəcəkdir. Və bizim kampaniyamız gedir, hər yandan dəstək var, ölkənin daxilindən Qarabağ
qazilərinə, əlillərinə, qayğı cəmiyyəti rəsmi qaydada müdafiə edibdir. Yəni, mən bu sənədləri gətirmişəm. Onların hamısı buradadır, müraciətləri buradadır. Bu günləri Qarabağ qaziləri İctimai Birliyi dəstəkləmək üçün bizim seçki qərargahımıza gələcəklər, vədələşmişik. Onlar bizdən vaxt istəyiblər. Tanınmış şairlər, yaradıcı insanlar münasibət bildirirlər. Ya rəsmi qaydada ofisimizə gəlirlər, seçki qərargahına gəlirlər, dəstəklərini bildirirlər. Və yaxud sosial şəbəkələrdə, mətbuatda münasibətlərini bildirirlər. Dünyanın bir çox yerlərindən bizim namizədliyimizə dəstək gəlir. Rusiyadan Azərbaycanın aparıcı 5 təşkilatının imzası ilə, Moskvada fəaliyyət göstərən təşkilatın imzası ilə müraciət bizə daxil olubdur. İctimailəşdiriblər özləri də. Qarabağ təşkilatının sədrinin namizədliyini dəstəkləyirlər. Sankt-Peterburqdan kütləvi şəkildə imza toplama kampaniyası keçirilir. Onların hamısını gətirmişəm, bax, buradadır. Bunlar da imzaları da buradadır. Hamısı müraciət edirlər Peterburqdan, Kaliningraddan müraciət edirlər. Qarabağ təşkilatının sədrinin namizədliyini dəstəkləyirlər, seçicilərə müraciət edirlər. Prezidentə müraciət edirlər. Yəni, hər kəsin də müraciətlərin içərisində o xətt keçir ki, ümidimiz var ki, bu sağlam keçiriləcəkdir. Ümidimiz var ki, xalqın sözü, millətin sözü deyir, insanlar düşəcəkdir ora. Bu ümidimizi qırmayın. Prezidentə, Azərbaycan dövlətinə müraciət edirlər, seçicilərə müraciət edirlər. İsraildən tanınmış Qarabağ döyüşçüsü, həm də Qarabağın azadlıq şairi kimi tanınan çox vətənpərvər bir insan, German ictimai xadim şair geniş bir müraciət yazaraq göndəribdir Azərbaycan xalqına, seçicilərə bizi dəstəkləmək üçün. Ukraynadan bir neçə dalbadal müxtəlif şəhərlərindən, Novomoskovskidən gəlibdir, Xmelnitskidən gəlibdir, imzalar toplayırlar, göndərirlər, sosial şəbəkələrə çıxırlar ki, biz Akif Nağın namizədliyini dəstəkləyirik. Digər yerlərdən, bunları mən sadalayıb, Türkiyədən bizə dəstəklər gəlir. Gürcüstandan dəstək gəlir. Hər yerdən xaricdə yaşayan soydaşlarımız da Qarabağ təşkilatının sədrinin, Akif Nağının deputat olmasını arzulayırlar. Hörmətli seçicilər, birinci növbədə bir daha sizə müraciət edirəm ki, seçkiyə gəlin, məntəqələrə gəlin, vətəndaşlıq borcunuzu yerinə yetirin. Deməyin ki, saxtalaşdırılacaqdır. Hər kəs öz üzərinə düşən işi görməlidir. İşi görməlidir ki, mənim üzərimə düşən nədir? Mən gedirəm, səsimi verirəm. Gedirəm, istədiyiniz adama səs verə bilərsiniz. Amma birinci addım olaraq məntəqələrə gəlin, səsinizi verin. İkinci xahişimiz ondan ibarətdir ki, baxın, görün, insanların fəaliyyətinə baxın. Son 20 ildə, 25 ildə insanlar hansı işlə məşğul olublar? Nə işi görüblər? Xalqın maraqları mövqeyindən çıxış ediblər, yoxsa yox. Bu yolda əziyyət çəkiblər, döyülüblər, söylüblər, işdən çıxarılıblar, türmələrə düşüblər, yoxsa yox. Yəni, əqidəsindən, mövqeyindən geri çəkilməyən insanlara səs verin. Belə insanlardan biri də mənə bu yolda son 25-27-ci ildə, ən 27 il ərzində ən çətin əziyyətlərə dözmüşük, işdən də çıxarılmışıq, dəfələrlə polisə düşmüşük, həbsdə də yatmışıq. Yəni, bu insanların fəaliyyətinə, əziyyətinə, zəhmətinə qiymət vermək lazımdır. Bütövlükdə Azərbaycan xalqına müraciət edirəm ki, bu seçkilər Azərbaycan xalqının taleyində, həyatında mühüm rol oynayacaqdır. Hər kəs bunu başa düşməlidir, hər kəs öz dairəsində fəal olmalıdır. Mən eyni zamanda Azərbaycan hakimiyyətinə, seçkilərlə məşğul olan qurumlara müraciət edirəm ki, obyektiv seçkilərin keçirməsində şərait yaradın. Heç kəsdən qorxusundan ta ki, xaricdən kimsə gəlib baxacaq, ona baxmayın, daxili tələbatınıza baxın, vicdanınızın səsini eşidin və Azərbaycan dövlətinin gələcəyini düşünərək mövqe tutun. Və yenə də seçicilərə müraciət edirəm, obyektiv olun, düzgün olun, ürəyinizin səsi ilə səs verin. Eyni zamanda mən müraciət edirəm bizim namizədlərə bir-birə qarşı qara PR kampaniyasından istifadə eləməyin. Kimisə söyməklə ortaya çıxmağa çalışmayın. Siz çalışın ki, özünüzü təqdim eləyəsiniz. Özünüzün işinizi, mövqeyinizi təqdim eləyəsiniz ki, ona görə sizə səs versinlər. Başqalarını söyməklə, başqalarının üzərinə qara çamur atmaqla səs qazanmağa çalışmayın. Bu ənənəni qoymayaq biz. Düzgün bir ənənə qoymalıyıq biz. Bir daha təşəkkür edirəm. Hər birinizə təşəkkür edirəm. Bizə bu şəraiti yaradan dostlarımıza təşəkkür edirik. Kanal 13-ün rəhbərliyinə təşəkkür edirik ki, obyektiv bir kütləvi informasiya vasitəsi kimi hər kəsə obyektiv mövqədən yanaşır, ədalətli mövqədən yanaşır və bizim də səsimizi seçicilərimizə çatdırmaq üçün şərait yaradırlar. Sağ olun, ümid edirəm ki, bu seçkilər Azərbaycan üçün uğurlu olacaqdır, qazanan dövlətimiz, millətimiz olacaqdır. Sağ olun.